Salam, çox təcili Əlimyanda mənzilimiz çıxıbdır satışa. Deməli, Kristal 2 yaşayış kompleksində yerləşir. Buradan avtovağzal metrosuna cəmi 7 kilometrdir. Çünki bura Xırdalanın girişidir. Hərbi komisarlığın yanında. 16 mərtəbəli binanın 3-cü mərtəbəsi. 2 otaqlı kupçalı, qazı, suyu, işığı, kombisi, mətbəx mebeli olan mənzildir. Şirkət tərəfindən bu 2 otaq kimi düzəldilibdir. Sahəsi 51 kvadratdır. Çox təcili. Bunların bazar qiyməti hazırda 85 bin manatdır. Amma təcili olduğu üçün cəmi 74 bin manata satılır. Sağ olun.